Salam əziz uşaqlar, mən Günel Məmmədova. Bugün 3-cü sinif Namazovdan səhv 18 işləyəcək. Birinci boşxanalara uyğun ədədləri tap. Uşaqlar, burada adi tənlik, tənlikdir. Demək, biz 50-ni, demək, onu neçəyəsə vurublar, 50 alıblar. Nə etməliyəm? 50-ni ona böləcəm və 5 alacağım. Yəni, onu 5-ə vuranda 50 alınır. Sonra 30-u bölürəm, 3-ə 10 alınır. Bura ona vurma olduğu üçün uşaqlar bu tipli çalışmalar veriblər. 40-ı 4-ə bölürəm, 10 alınır. Sonra 9-u 10-a vururam, 90 alınır. Burada 70-i 7-yə bölməliyəm, onu tapmalıyam. 70-i 7-yə bölməliyəm, onu tapmalıyam. Sonra 80-i 8-ə bölürəm, 10 alıram. Yenə burada 80-i 8-ə bölüb 10 alıram və 3-ü 10-a vurub 30 alıram. Yəni bu tənliklərin həlli bu cürdür. İfadələrin qiymətini tap. Uşaqlar, hər birinci vurmaları iki tərəfdə eləyib, sonra o ikisinin yəni vuruqları bir-birindən çıxmalıyıq. Baxın belə. 8-i 10-a vurdum 80, 3-ü 9-a vurdum 27. 80-dən də 27-ə çıxanda 53. 90-a 10-a böldüm 9, 5-i də 7-yə vurdum 35. 35-in üstünə 9 gəldim 44. 7-ni 10-a vurdum 70, 5-i 4-ə vurdum 20. 70-dən 20 çıxıram 50. 80-i 10-a böldüm 8, 12-ni 6-ya böldüm 2. 8-dən 2 çıxıram 6. Burada mötərizə olduğu üçün birinci mötərizənin içini həll eləyib. 83-dən 79 çıxıram eləyəcək. Neçə? 4. 4-ü 10-a vuracağım eləyəcək 40. Sonra 40-ın üzərinə 65 gələcəm eləyəcək 105. Sonra 100 çıxılsın, 97 çıxılsın, 93. Birinci mötərizə içi həll olunur. 97-dən 93 çıxacağım eləyəcək 5. Sonra birinci vurma əməli olduğu üçün 5-i 10-a vuracağım, eləyəcək 50. 100-dən də 50 çıxacağım, cavabım olacaq 50. Üçüncü tapşırığa baxıram. A bərabərdir 10, B bərabərdir 9 olarsa, 7 vurulsun, A çıxılsın, 81 bölünsün, B ifadələrin qiymətini tap. Uşaqlar, yerinə qoyuruq. Demək, A 10 olduğu üçün 7 vurulsun, 10, 70 edəcək. 81 bölünsün, B 9 olduğu üçün 81-i 9-a böləcəm, 9 edəcək. 70-dən də 9 çıxanda 61 qalacaq. Dördüncü tapşırığı oxuyuram. Uzunluğu 90 metr olan məftili əvvəlcə 10 bərabər hissəyə böldülər, sonra isə bu hissələri yenidən 3 bərabər hissəyə böldülər. Alınan hər bir hissənin uzunluğu neçə metr olur? Demək, baxın, 90 metri idi. 10 bərabər hissəyə bölüblərsə, 90-ı bölürəm 10-a. 90-ı 10-a böləndə eləyir 9. 9-u da yenidən 3 bərabər hissəyə bölüblər deyə 90-ı da bölürəm 3-ə. 9-u da bölürəm 3-ə deyiləcək 3 metr. Sonra fikrimdə tutduğum ədədin 10 qatından 33-ü çıxsan 47 alarsan. Fikrimdə tutduğum ədəd neçədir? Bax, fikrimdə bir ədəd tutmuşam. Onu 10 qatına, yəni ona vurublar. Cavab bilmirəm ki, neçədir? Yox, bilmirəm. Ondan 33 çıxsan 47 alınır. Bax, belə bir sxem qurdum. Birinci bu tərəfi unuduram. Yalnız, yəni baxın, bu hissəsini həll edirəm. Kvadrat çıxılsın 33 bərabərdir 47. Kvadratı tapmaq üçün 47-nin üzərinə 33 gəlirəm və kvadrat tapıram ki, 80-dir. Sonra 80-i elə düşünün ki, gətirib yazıram, baxın bu hissəyə. 80. Belə bir tənlik aldım. Kvadrat vurulsun, 10 bərabərdir 80. Kvadrata da tapmaq üçün 80-i bölürəm, 10-a eləyir 8. Demək, yazmalıyam 8. Sonra 6-cı tapşırığı oxuyuram. 43-dən sonra gələn ilk 2 artıcıl ədədin cəmindən hansı ədədi çıxsa? Bir dəqiqə. 6-cı 43-dən sonra gələn ilk 2 ardıcıl ədədin cəmindən hansı ədədə çıxsa, fərqi ona böldükdə qisməti 7 olar. Baxın, deyir ki, 43-dən sonra gələn 2 ardıcıl ədəd, yəni 44 üstə gəl 45, 43-dən sonra 44 üstə gəl 45 gəlir və cəmləsəm 89 eləyir. Deyir, 89-dan nəyi çıxsam, bilmirəm ki, nəyi, bilmirəm. Yəni, 89-dan nəsə çıxanda bir cavab alınır, onu da bilmirəm. Sonra deyir ki, bu cavabı da 10-a böləndə 7 alınır. Baxın, yenə bir iki tərəfli ifadə aldım. Bu tərəfi unudub, kvadrat bölünsün 10 bərabərdir 7-ni həll eləyirəm və neyinə məliyəm kvadrat tapmaq üçün? 7-ni 10-a vururam, 70 tapıram. Yəni, 70-i tapdıqdan sonra gətirib yerinə yazıram. 70, o, baxın, indi də bu tənliyi həll eləyəcəm. 89 çıxılsın, kvadrat bərabərdir 70. Bunu tapmaq üçün nə edirik? 89-dan 70 çıxırıq və kvadratı 19 tapırıq. 89-dan 19 çıxanda 70 alınır. Yəni, bu tip məsələləri həll edərkən hissə-hissə tələsmədən gedirik və cavabı alırıq. 7-ci çalışma.
Hər birində 10 kiloqram olmaqla 8 eşik nardan 55 kiloqramı satıldı. Satılmamış neçə kiloqram meyvə qaldı, nar qaldı. Uşaqlar, bence biz tapaq görək neçə kiloqramdır. Hərəsində 10 kiloqramsa 8-i 10-a vururuq 80. 80-dən də 55 çıxırıq, qalacaq. 80-dən 55 çıxanda 25 kiloqram nar qalır. Baxın, 7-ci tapşırıqda yazmışam. 8-ci tapşırıq oxuyuram. Bağdan 87 kiloqram alma yığdılar. 7 yeşiyin hər birində 10 kiloqram alma. Deyir ki, bağdan ümumi 87 kiloqram alma yığdılar. 7 yeşiyin hər birində 10 kiloqram yığdılar. Neçə kiloqram alma qaldı? Baxın, bu 7-ni vuraram ona 70. 87-dən də bu 70-i çıxaram qalar. 17 kiloqram artıq qaldı. Baxın, həllini də göstərim. 17 kiloqram qaldı. 9-cu çalışma. Tərəvəz mağazasına hər birində 10 kiloqram olmaqla 4 kiloqram pomidor. Yəni, onu vuracaq, 4 eləyəcək. Neçə? 40 kiloqram. Hər birində 17 kiloqram olmaqla 3 meşox. Yəni, 17-ni vuracaq, 3-ə eləyəcək 51 kiloqram badımcan. Cəmi də demək üçün 40-ın üzərinə 51 gələcək, 40-ın üzərinə 51 gələcək, eləyəcək 91 kiloqram meyvə gətirdilər. Növbəti səhifədə görüşərik. Hələlik.